rəssamlıq yaxşı mənada xəstəliyidir. Yaxşı mənada. Sənət məndən güclüdür. O məni aparır, mən onu yox. O məni aparır. Heç vaxt mən sənətdən ayrılmamışam. 5 yaşından başlayaraq, sonra orta məktəbdə rəssamlıqdan əl çəkmədim. Çünki o məndən asılı deyildi, o məndən bir güclü bir şey. Əzim Əzimzadəni çağırdım, sonra Moskvada oxudum. С Надыром мы учились еще 1958 года вместе в училище художественном, училище имени Азимзаде. В одной группе учились. С тех пор прошло сколько лет, и, в общем, мы вместе до сих пор. Я Надыра выбрала, потому что он из нашей группы был самый талантливый молодой человек. А я была в группе одна девочка, остальные все были мальчики. Наш педагог был Фейзулаев Лятиф. А его жена Веджия ханым была. Mirdad müəllim, siz Azərbaycan təsviri sənətinə 70-ci illərdə gəlmisiniz. Çox istedadlı, parlaq, individual şəxslərlə dolmuş, yüklənmiş, ümumi bir axın. Nə ilə maraqlı idi sizin üçün o dövr? Deməli, mən çox xoşbaxtam ki, elə bir dövrdə yaşamışam. 70-ci illərin cərəyanı mənə də təsir elədi. Yəni, o Abşeron məktəbi deyilən bir məktəb var idi. Cavaddan başlayaraq, Qorxmaz, Kamal, Fərhad müəllim, Xəlilov, sonra bizdə Ənvər Əsgərov. Çox bizim gözəl rəssamlarımız vardı ki, o dövrdə başladılar böyük bir yaradıcılıq fəaliyyətinə. O cərəyan mənə də təsir elədi. Çünki mən o şəxslərlə bir yaxın dostluğum var idi. Əsasən, Mirzəval bir böyük məktəb idi bizi üçün. Çünki biz o dövrdə ancaq məktəbi qutarmışdıq Əzim Əzimzadəni. Böyük sənətlə bizim anlayışımız yox idi. Onlar başa salırdı ki, sənət nədir? Bu doğrudan da bir böyük məktəb idi. İşlədikcə görürəm ki, o kişilər bu sözləri ki deyiblər, doğrudan da həyatda alınır. Yəni, yaradıcılıqda alınır. Onların yani tövsiyələri, onların açdığı yollar, bizim öz bakaleniyamız ki getdi, onların da çox gözəl nailiyyətləri oldu sənətdə. Ümumiyyətlə, sənət tarixində, artıq sənət tarixçilər tarixində siz və sizinlə yanaşı olan, belə deyəmək mümkünsə, post-abşeron hərəkatına, post-abşeron məktəbinə aid olan nümayəndələrsiz. Ümumiyyətlə, Abşeron məktəbi deyiləndə bir balaca da tamaşaçılar üçün də bir balaca belə bir izahat kimi verim. Cavad Mircavadovun əsasını qoyduğu bu məktəb əslində bu təsviri sənətdə həm fəlsəfi, həm də praktik baxımdan bir dönüş idi. Ümumiyyətlə, o Sovet dövründə ki həyatın bütün sahələri kollektivləşdi Stalinin vaxtında, incəsənət də kollektivləşməyə məruz qaldı. Məhz Cavadın başladığı o təzə yol individuallaşdırdı sənəti. Sənəti kolxoz yanaşmasından fərqlənməyə başladı. Bizim deməli, o bütün sənətimiz sosial nezakaz idi də. Sənətin kolxozlaşdırılması. Bəli, bəli. O var idi də. Ümumiyyətlə, sənətin kolxozlaşdırılması. Haqlısınız, düz sözdür. Və o yaxşı metaforadır, gözəl metaforadır. Və ilk bu addımı atan, ilk bu, necə deyələr, bu torbanı cırıb çıxardan və özü ilə digər rəssamları aparan şəxsdir Cavad. Və o dövrdə biz bilirik, o ilk Abşeron məktəbinin nümayəndələri ki Cavaddır, Tofiq Cavadovdur, Rasim Babayevdir, sonra Qorxmazdır, Fazil Necafovdur. Sonra gəlir ikinci dalğa. İkinci dalğada artıq Kamal Əhməddir, sizsiz, sonra indi siz məndən daha yaxşı deyə bilərsiniz.
Daha kimler idi ve Fərhad idi, Ənvər idi, Nazim Rəhmanov idi. Siz özünüz özünüzü Abşeron Məktəbində nə cür görürsünüz, nə cür proyeksiya edirsiniz? Orada çünki çox çox qarışıq ideyalar, fikirlər, fəlsəfələr var idi. Mən özüm də o məktəbdən çıxdım. Bir mən yox, hamımız. Biz də bizim o cavan pakaleniya, o adamlar ki, Mircavadla, Qorxmazla ünsiyyətdə oldular. Biz o yoldan çıxdıq, getdik ayrı-ayrı yollara. Amma o yolun özəyi bizdə hamımızda qaldı. Bizdə bilirsiniz, necə alındı? Biz başa düşürdük ki, bunları təkrar eləmək mümkündür. Lazım da deyir. İkinci Mircavad lazım deyir, ikinci Qorxmaz lazım. İkinci Tofiq də lazım deyir. O ışığı, o özək ki var, o bizdə Abşeron Məktəbi qaldı. Amma biz ayrı yollar axtardıq. Şimdi biraz keçdim mən, təmiz jubatistini, abstraktini sistemə keçdim mən. Bu çoxları predmetini, formanı saxladılar. Yani, at var idi, qadın var idi, ay var idi. Onlar predmetlərdir də. Amma onların da öz poetik münasibəti var idi o mövzulara, sənətdə. Hər şəxsiyyətin, hər rəssamın öz nişəsi var da. Ona ora tapılmalıdır da. Çünki o tapılmasa öz qovluğu deyək ki, öz qabı, öz qabına girməlidir. Öz qabına girməsə alınmır heç. Biz ki o nəbzi tapdıq, tutduq. Cavad nəbzini. O ilə də getdik. Həyatın da nəbzi incə sənətdir də. Onu bizə hamı, böyüklərimiz də dedik ki, həyatın nəbzi. Siz gəlin yaşadığınız yerin pulsasiyanı hiss edəyəsiniz ki, Abşeron məktəbi nədir, Abşeron nədir, Abşeron gözəlliyi nədir? Sağ olsun. Azərbaycanın gözəlliyi nədən ibarət? Azərbaycan nədir? Mən uşaqlığım burada keçir. Abşeron bağlarında, Qızılona qayalarında keçir. Yaddaşımda necə bir doğma bir şeydir mənə. Dənizdə, qayalarda, səhrada, dənizin qumlarında. O sevgi ki var, o dənizə, torpağa, qayalara, qumlara, o qan yaddaşına gələn bir şey. Biz Abşeronlulara məxsusdur o. Rəssam eləyən Abşeronun təbiətidir, Abşeronun günəşidir, Abşeronun dənizidir. Hər şey, Abşeronun hər şeyi. Bağlarıdır, gözəllikləridir, meyvələridir. Biz uşaqlıqda qumların üstündə böyümüşük. İsti qumların üstündə, dənizin qırağında, yəni Bakı bağlarında çoxlu qumlar oldu. İndi o qumlar qalmayıb, hamısı uçub gedib arası. O qumlar var idi, mənim yadıma gəlir. Təzə kostyumda uzan o quma dur, bir dənə üstündə toz qalmır. Qum elə bir pak şey. Siz öz rəngkarlıq fəlsəfəvizi izah eləyə bilərsinizmi indi? Mən çalışıram, özümü təkrar eləməyəm. Məsəl üçün, tapdığım formalar ki var, rənglər ki var, o mənə xarakterik, yəni mənə məxsusluğu verir. Onu çalışıram, hər dəfə təzəliyəm. Təkrar olunmaq mənim üçün ölüm deməkdir. Mən heç bir əsərimi təkrar eləyə bilməzdim. Mənim yolum təmiz rəng yoludur. Yəni, rəng axtarışlarıdır, tekstur axtarışlarıdır, form axtarışlarıdır. Kollaj mənim yaradıcılığımda çox böyük yer tutur. Kollaj, teksturalar, rəng, rəng ritimlər. Yəni, mən çox tez zamanda o predmetlə figurativ
yoldan ayrıldım. Çalıştım öz yolumu tapam. Yani bana məxsus olan ritmlər, kompozisiyalar abstrakt formada çox müddətli işləyəndən sonra alındı. İndi o tərzdə də işləyirəm. O keçid dövrü ki sizdə yaradıcılıqda oldu. Neçənci illərdən başladı və nə apardı o birisi yola? O birisi yol nədir? Birinci sualımın birinci hissəsi. Və o yola aparan məntiq nədən ibarət idi? O keçid dövründə işləyən zaman hər əsərimi çalışırdım ki, yeni formada, amma gördüm ki, məni qane eləmir. Məsələn, nə qane eləmirdi sizi? Figurativlıq. Rəssamda rəssamlıqda figurativlıq var. İnsan obrazı, at, natürmort predmetlərdir də. Gördüm, onlar məni o yoldan bezmişəm, yəni doymuşam. O yolda mən çox işləmişəm, yəni o mənim cavanlığım, o proseslər məndə çox gedib. Başladı bir rəng axtarışlarım. Mənim birinci prinsipim o idi ki, figur olmasın. Birinci prinsip, heç bir figur olmasın. Kətandı, təsviri incəsənət. Heç figur olmasın. Yəni rəng olsun, predmetsiz bir sənət. Rəng olsun, istəyir rəng olsun, istəyir tekstur olsun, tekstur olsun, istəyir ritmlər olsun. Və bunların bir-birinə qarışıqlı ünsiyyətindən yaransın əsər. Əsər. Malevich kimi rəssam, Kandinsky kimi rəssamlar vardı. Tapies kimi rəssamlar vardı. Onların əsərlərində figura yoxdur. Müəyyən dövrlərdə olub, onlarda da figura olub. Onlarda da, yani başlayanda əlbəttə ki, mən Malevichin sərgisini gördüm Moskvada. Çox böyük bir dövr əhatə edir onu, figurativ periodu, çox böyük. Amma sonradan da həddindən artıq sonradan böyük da, stilizasiya məruz qalır da, və haradasa elə predmetsiz bir futurizm yolunu açır. Bəli. O yolda da ki, memarlar tapdı öz bəhrəsini, memarlıqda, keramikada çox yerlərə o cərəyən verdi. Onun o yolu mənə də o yolu çox yaxşı təsir elədi. Yani. Bir Malevich yol çoxları. Yani demək istəyirəm ki, bu mənim özüm üçün qoyduğum məqsəd idi. Mən də çalışırdım o yolda gedən. O yol mənim üçün çox maraqlı idi. Ki, necə alınır, misal üçün, şükildi, kətandı, başlayırsan rənglərlə, teksturalarla, ondan tamamlanır, gözəl də bir şey alınır. Figurasız. Tamaşıçı o figura olmayan yerdən zövq almır. Yox, Nadir Məmə, mən elə deməzdim. Tamaşaçı üçün figura, predmet bir istinad nöqtəsinə çevrilir. O, onun üçün bir istinad yeridir ki, məhz ona əsaslanıb, onun gözü ilə əsəri özü üçün aydınlaşdırsın. Predmet olmayan yerdə tamaşaçı üçün də çətin olur. Çətin olur. Çünki bu, böyük bir kosmosun bir görsənişidir də. İndi gəl bu kosmosda, bu abstraksiyada, bu kainatda. Sən indi nəsə bir məntiq axtar. Predmetsiz rəngkarlıq özü-özlüyündə bir xaosu ehtiva edir. Kainatdır, kainatdır. Hə, ona görə o çox huzur bəzən. Xaos deyil, kainatdır. Amma onun öz gözəlliyini başa düşmək üçün səviyyəli bir şəxsiyyət olmaq lazımdır. Belə bir hadisə olub həyatda. Mayakovski ilə Fadeyev, bir də Yesenin. Üçü gedirlər Parijə. 20-ci illərdə, o Sovet dövrü yarananda. Təzə-təzə yaranan zaman. Təzə-təzə. Gedirlər, onlara pul verirlər ki, gedin, görün, deyirlər Parijdə yeni sənətlər yaranıb. O, bizim də sənətimizə bir təsir olan bir şey görmək. Gəlirlər Parijə, gedirlər Café Raton deyə. Soruşurlar ki, burada kimdir böyük şair, kimdir? Deyirlər, Eluar tazə şairlərdəndir, Apollinaire. Məsələn, rəssam kimdir? Deyirlər, Picasso. Picasso'nun da o periodu vardı, kubistik skivot periodu. Evet. Yenicə başlamışdı, bütün formalar, belə sınıf o formalar. Avignon qadınlarından o dövrdə. Girirlər içəri, o da onları yaxşı qarşılayır. Soruşurlar ki, biz, bu sizin sənətiniz budur. Deyirəm, bu mənim sənətim. Orada da çoxlu kətanlar, hamısı bir tərzdə işləmiş, kubizm tərzində. Abstraktlı kubizm. Fadeyev hirslənir çox. Mayakovskinin xoşuna gəlir. Mayakovskinin özündə
avantgardda şeyi var idi onun. Markovski o başa düşür ki, futurist idi. O başa düşür ki bu yeni sənətdir. Bu gözəl bir yeni sənətdir. O deyir mənim xoşuma gəlir. Sonra o Yusenin heç nə demir. Fadeyevdən soruşanda bir qaz söz. Ну, авам как нравится. Фазеев говорит, что вы шарлатан и это самое, и аферист. Bu kadar rəngləri siz körləmisiniz. Bunu bir gözəl rəssama versəydiniz, ondan bir sənət əsərləri. Bu kadar rəngi, çatanı, hamısını. Siz aferistsiniz. Sizin ixtiyarınız yoxdur bu işlə məşğul olmağa. Hirslənir hətta. O, belə biz kommunist adam olur. Picasso gülür. Deyir ki, siz məktəbə gedəndə, birinci sinifə gedəndə sizə Anna Karenina versəydilər, okuya bilərdiniz Tolstoy'un. Deyir, yox, əlbəttə ya. Deyir ki, qardaşım, bu sənət elə ki, bu elmdir. Bunu başa düşmək üçün səviyyə olmalıdır. 10 ildən sonra siz gəlib məndən bu sözlərinizə görə üzr istəyəcəksiniz. O dövrdə olan hansısa bir sənətkar dövrü qabaqlamış, o dövrün ideologiyası ilə ziddiyyət təşkil edən sənət əsərlərini ilk baxışdan qavramırsa, burada haradasa onun da təqsiri yoxdur. O tamaşaçı ki, o böyük sənət baxımından böyük elmi biliyi yoxdur, o da normal bir şeydir. Necə ki, deyək ki, mən özüm, yaxud hansı böyük bir sənətkar, rəssam, ali riyaziyyatda sıfırdırsa, deyək ki, ali fizikada bilikləri sıfırdırsa, indi təsəvvür edin ki, böyük bir fizik hansısa bir rəssamı təqsirkarlandırsın ki, sən savadsızsın. Yox, əlbəttə ki. Olmur. Yəni, bu çox çətin bir məsələdir. Bu sənət həmişə özü arxasıca dartır elə bir ki, cəmiyyəti. Elə bir dövr olub ki, Sezanı da başa düşməyiblər, özümüz yaxşı bilirsin. Futurizmin yaranmasının səbəbi 20-ci əsrin əvvəlində o industriallığın inkişafının görsənişi idi. O rəssamlar artıq o industrializasiya deyirlər ona. Sənayiləşmənin maşdablarını hiss eləyən insanlar idilər. Və onlar sənətlərində onu başladılar göstərməyə. Bəli. O bir yandan da o idi ki, Malevich deyirdi ki, mən yəni təzə asiman açmışam. Belli prostranstvo kosmos atkrıl. Demayı budut kartini budut litet. Yəni rənglərdir, ploskistlərdir. Fonlar da hamısı ağdır. Yəni, onun bir proqramması da elə idi ki, yəni, uçuş əmələ gəlsin sənətdə. O da doğrudan da alındı da. O, həm də ondan istifadə elədilən memarlar da istifadə elədi. Çoxlu işlərdə o getdi, amma özü də rəssam kimi alındı da o yolda da. O, onun nişasıydı da. Mən də o yolu getirə bilmərəm ki, özüm üçün, elə deyir. O da onun nişasıydı, öz yolunu tapdı. Hər rəssam öz yolunu tapmalıdır da.